2016-cı ilin yayında qəzaya düşərək kuzovun ön hissəsindən məhrum olan Ferrari 458 İtaliya superkarını, belə deyək, həyata qaytarıblar. Lakin bir hissəsi təmir olunan avtomobilin hələ də qabaq bamperi və qapısı yoxdur. O, belə vəziyyətdə Birləşmiş Ştatların Jacksonville şəhərinin küçələrini dövr edib və Nissan GT-R, Mercedes AMG C63 kimi superkarların ətrafında drift edib. Çin Statoil və Səudiyyə Ərəbistanının Mastar şirkətləri Şotlandiyanın Aberdeenshire sahilindən dünyada ilk dəfə üzən elektrostansiya buraxıblar. Layihəyə əsasən, High Wind adlı stansiya 30 megavat güclə sahildən 25 kilometr uzaqlıqda enerji yığmalı və Peterhead şəhərini enerji ilə təmin etməlidir. Ümumilikdə stansiyanın 20 min evin enerji tələbatını ödəyəcəyi gözlənilir. Turbinlərin uzunluğu dəniz səviyyəsindən 175 metr təşkil edir. Külək turbininin əsas hissəsi isə 78 metr suyun dərinindədir və dənizin dibinə bərkidilib. Stansiya 5 generatordan ibarətdir. Konstruksiyanın ümumi çəkisi isə 60 tondur. Sahillər və elə dənizin özü külək enerjisi əldə etmək üçün cəlb edici yerlər hesab olunur. Amma mövcud texnologiya elektrostansiyaları sahildən uzaqda qurmağa imkan vermir. High wind texnologiyası isə deyəsən bu problemi aradan qaldırmaq iqtidarındadır. Aston Martin şirkəti DB11 sportkarının üstü açıq versiyasını təqdim edib. Adına Volant əlavə edilən modeli alüminium platformada düzəldiblər və Mercedes AMG-nin turbo mühərriyi ilə təchiz ediblər. Maşına 8 qatlı yumşaq dam bərkidilib. O 14 saniyəyə bağlanır, 16 saniyə isə açılır. Qatlamanı 50 km sürətdə də yerinə yetirmək olar. Bu mexanizm çoxsaylı sınaqlardan keçirilir və deyilənə görə istismar müddəti 10 ildir. Avtomobili ölüm dərəsi adlı yüksək temperaturlu məkanda və şimal qütbündə də sınaqdan keçiriblər. Sportkarın yeni 510 at güclü motoru 8 diapazonlu avtomatik sürət qutusu ilə işləyir. 1870 kiloqramlıq DB11 Volant DB9-un üstü açıq versiyasından 26 kiloqram yüngüldür. Yeni maşının çatdırılmaları 2018-ci ilin birinci rübündən başlayacaq. Qiyməti isə Böyük Britaniyada $211 min olacaq.